Bəzi şeylər məni narahat edir gündəlik həyatda. Məsələn, söz birləşmələri peyda olub da yeni. Tutaq ki, laktoza intolerans, tutaq ki, ageizm, ondan sonra ADHD, məsələn, çox eşidirəm bu aralar. Attention Deficit Hyperactive Disorder. Hə, Oqtay, düz dedim. Procrastination bir arada. Bir də prokrastinasiya. Ən sevdiyim prokrastinasiyadır. Yəni məncə tənbəl insanlar özlərinə prokrastinasiyanın haqq qazandırırlar. Ya elə ADHD-lə prokrastinasiya əlaqəlidir, çox əlaqəlidir. Bir-birinin tamam komponentlər. O soft terminlər bizim həyatımıza daxil olub son 10 ildir falan. Mənim məhəlləmdə elə şey yaşanmayıb. Mən bilmirəm, bəlkə də bizim generation keçdi ondan. Yəni bəlkə idi o söhbətlərin üstündən keçdilər, amma yeni kuruqlarda o sözlər çox istifadə olunur. Mənə biraz cringe eləyir ki, bu da Sən də şişirdilmişdi bu, yəni. şişirdilmişdi. Bəzən hiss edirsən ki, şişirdilib. Ola bilər kiminsə hansısa tibbi bir problemi var, amma bu hər tibbi problemə hansısa eufemizmlə bir dənə yağlıq yapışdırıb onu cəmiyyətə buraxmaq nə qədər sağlamdır, mən onunla bağlı şikayətlənirəm biraz. Narahatçılığımla belə deyək.